Sabahınız xeyir olsun, hörmətli izləyicilər, xanımlar və bəylər. Gördünüz kimi, masa zırda yerləşən yoldan 50 metr məsafədə, həqiqətən, ortadan 50 metr məsafədə yerləşən gözəl 2 mərtəbəli, 4 otaqdan ibarət 90 kvadrat sahəli, zəhə mali, gözəl bir ev. Çox gözəl təmir olunub, yerdən yetdi daş kürsülüdür. Gördünüz kimi, həyəti ağlay döşəməli, rahatlıqla maşın girə biləcəyi tədə böyüklüydə, su xətti Gördüyünüz kimi, bular da qoyuluq həyətində trop xəttdir. Həyətin çevrəmasına kimi nəzərə alınıb. Podvalına giriş, gördüyünüz kimi yerləşdiyi sahə çox gözəl sahə. Yəni quru səhtə yerləşir. Nəticəli şifonası qaydasında kombi xəttini quraşdırılacağı yer, tozu, qazı hər bir qaydasında quraşdırılıb. Gənc evimizin iç hissəsinə tanış olaq. Evin iç hissəsi birinci mərtəbə gördüyünüz kimi istilik pərdə ibarətdir. Koridoru Mətbəx səsi mətbəxinin genişliyi ilə işıqlı, həqiqətən də gözəl. Gözəl təmir, qoşa daş şəkildə. Eee, piyama granitli, dəli döşəməsiz bütün çatlar or aspramlı xəttlə kimi qoyulub. Keçə digər bir səmiz, əsasən zall səmiz. Zal səmizdə öz böyüklüyünə diqqət edin. Oha bilirəm. E, direk interneti hər bir nəzərə alındı, başlıq, radiator xətləri dədir. Qoyumlu bəli, döşəməsi, kol süs batanı gözəl effekt verir. Birinci mərtəbədə yerləşən ssanuzel sistemi baxa bilərsiniz, evimizin birinci, ikinci mərtəbəsi ayrı-ayrı avtomat sistemlə yığılıb. Və birinci mərtəbədə diləkən xaldan boş qalmasın, yerə əlavə bir əl damı yeri var. Keçək ikinci bir hissəni də ikinci mərtəbəmizə. Pilləkan. Pillələrlə rahatlıqla qalxdıq ikinci mərtəbəmizə. İkinci mərtəbəmizdə yerləşir üç otaq. Baxaq görək. Bütün pəncərələr tünd qovaraq var hər birinin özəyinə və yan tərəflərinə rahatlıqla yel çəkə bil hissədə yerləşir. İkinci mərtəbədə yerləşir salonumuz. Yə, yəni, üzr olsun ki, bu bir otağımızda, məhbəbətlə biraz fasansızlıq var görən, biraz qaranlıq bir düşəcək, amma gərişdir zalın. Yəni birinci mərhələdə olduğun kimi, böyük ikinci mərhələdə də var. Və növbəti üçüncü otağımıza ikinci mərhələdə yerləşəcək otağımız. Səhv vaxtla deyib, məyə yerləşdirəcəyimiz bütün əşyalar vaxtla yerləşəcək. 4 otaqdan ibarət oldu. Və nəzər çatdıq müntəzəmlikdə var, bu da səhv olmadısa hər bir vaxtda detallı təqdimi gələcəkdə büdcə işlərini hazırlayır. Qiyməti olacaq, hürmət dəyizi gözləcək, də, damaq çıxış şərtidən var, baxa bilərsiniz. Qiymətimiz olacaq, ə, sənədləri qaydasında 70.000 manata təklif olunur.